75 min manata 2 mərtəbə, 4 otaq, kupçalı həyət evi. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Qiyməti də elə əvvəlcədən qeyd etdim ki, bu qiymətə satışda 4 otaq ev tapmaq çox çətindir. Ərazi tam yaşayışlı bir yerdədir. 3 otaqlı həyət evlərinin qiymətinə sizlərə kupçalı 2 mərtəbəli çox gözəl bir həyət evini təqdim edirəm. Qazı, suyu, işığı, kanalizasiyası var, kanalizasiya mərkəzidir. Su 24 saat fasiləsizdir bu ərazidə. Burada deməli yanaşı bizdə 2 həyət evimiz vardır ki, 75 min manata baxın bu evimiz və 78 min manata isə baxın bu evimiz arxadakı evdir ki, həyətinə 4-5 avtomobil tam rahat şəkildə daxil ola bilir. Hər iki evin videosunu paylaşacağıq. İnşallah baxarsınız və bu təklifdən yararlanın ki, ailə tərkibi geniş, büdcəsi, yəni 3 otaqlı həyət evlərinin büdcəsinə uyğun olan alıcılara çox gözəl bir həyət evi təqdim edirəm ki, 4 otaq. 75 min manata 4 otaq qiymət endirilir və yenə də yəni gələn real müştəriyə müəyyən qədər razılaşma olacaq. Bir maşın həyətə tam rahat şəkildə daxil ola bilər. Ərazi hündür yerdir. Bu ərazini tanıyanlar bilər. Masazır 6 nömrəli məktəbin aşağısında 569 keçir. Marşrut xəttindən 150-200 metrlik məsafədədir. Çalışdığım qədər tam dolğun şəkildə sizlərə məlumat verirəm ki, heç bir qaranlıq yeri qalmasın. Tavan hündürlüyü göründüyü kimi 3 metr, ikinci mərtəbəyə qalxan pilləkənləri, taxta pilləkənlər. Arxadakı evin proyekti başqa cürdür. İnşallah gələrsiniz, baxarsınız evimizə də. Burada evimizin mətbəxi, kifayət qədər geniş bir mətbəxi var. Burada qonaq otağı, maşallah olsun, qonaq otağı da genişdir. Yəni qiymətinə görə çox əla təklifdir. Qiymətinə görə çox əla təklifdir. Döşəməsi laminatdır. Pilləkənin altında şkaf yeri. Burada da ki sanuzelimizdir. Bunu da qeyd edim ki, qiymətdə razılaşsaz ev sahibi aksesuarı quraşdırıla bilər. Sənədimiz kupçadır, bir daha da qeyd edim və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə də bizdə yerləşir 3 yataq otağı. Masazırda yerləşir, bir daha da qeyd edirəm. Nağd şəkildə satılır, kredit deyil. Yəni ilkin ödəniş deyil, nağd şəkildə real təklifdir, real variantdır və satışda çox qalmayacaq. Hər mərtəbənin ayrı-ayrı burada işıq sistemi çəkilib. Bura birinci yataq otağı, otaqların hamısı genişdir. Pəncərələrin qabağı açıqdır. Burada növbəti yataq otağı, balkona çıxışı var. Burada da evimizin digər bir yataq otağı. Bütün otaqlar genişdir, pəncərələrin qabağı açıqdır. Burada da hamamıdır. Eyni qaydada qiymətdə razılaşsaz, ev sahibi aksesuarı quraşdırıla bilər. 75 minə və 78 min manata sizlərə bu gördüyünüz 4 otaqlı həyət evlərini təqdim etdim. Buyurub zəng edib maraqlana bilərsiniz. Sağ olun, salamat qalın.